Siz Paşinyanın son dövrlər biz görürük ki, birbaşa olaraq Rusiya təsir imkanlarından çıxmaq üçün müxtəlif cəhdlər eləyir və bu cəhdlərə ən çox dəstək verən məhz Avropa Birliyi çərçivəsində Avropa Parlamenti bir qurum kimi səsləndirir və əlbəttə ki, şübhəsiz ki, onun ora səfər etməsi, orada çıxış eləməsi məhz bu ilə bağlıdır. Amma Paşinyan nəzərə almalıdır ki, müxtəlif çıxışlar eləyə bilər, müxtəlif bəyanatlar verə bilər və Avropa Birliyinin təhlükəsizliyi üzrə əməkdaşlığına vurğulaya bilər. Amma Avropa Birliyi o dərəcədə də bu sahədə, xüsusilə olaraq təhlükəsizliyi, hərbi sahə üzrə güclü bir təşkilat deyil ki, Ermənistanın təhlükəsizliyini Cənubi Qafqazda təmin eləyə bilsin. Necə ki, bunu Rusiya eləyir. Bugünləri Ermənistanın ərazisində Rusiyanın hərbi bazası mövcuddur. Bugünləri Ermənistanın ərazisinin sərhədlərini, belə deyək, suverenliyini, müstəqilliyini Rusiyanın sərhədçiləri qoruyur. Və bunun qarşısında belə bir reveranslar eləyir. Avropaya tərəf istiqamətləndirmək. Mən hesab edirəm ki, bu Paşinyanın hakimiyyətində çox ciddi təhlükələr yaradacaq. Və onu da nəzərə almaq lazımdır ki, son dövrlər Rusiyadan Ermənistana qarşı ritorikada da biz görürük ki, həddindən artıq aqressivliyə artıb. Biz Rusiyanın Xarici İşlər Nazirinin bəyanatına işmişdik ki, artıq Ermənistan NATO-nu gətirmək istəyir, Cənubi Qafqaza, öz ərazisinə və s. Bu cür ittihamlar çox güman ki, gələcəkdə Rusiyanın Ermənistana qarşı, xüsusi olaraq Ermənistanın hakimiyyətinə, bugünləri hakimiyyətdə olan Paşinyana qarşı hansısa bir ciddi addımlara gətirib çıxadacaq. Amma tələsməyək, gözləyək Paşinyanın bu taleyini. Mən isə hesab edirəm ki, Paşinyan doğrudan da səhv addımlar atır buyla. Ona görə ki, bu cür əməkdaşlıq, bu dərəcədə əməkdaşlıq Cənubi Qafqazda yerləşən güclü dövlətlərin maraqlarına zidd olan, belə deyək, günləri heç kəsin maraqlarında deyir ki, hansısa bir kənar qüvvələrin, bizdən minlərlə kilometrdə kənar olan qüvvələrin hansısa bir missiyaları və yaxud silahlandırılmış qüvvələri yerləşdirilsin. Buna Türkiyədə narazılığını bildirir, Azərbaycanda narazılığını bildirir, İranda və s. O cümlədən də Rusiya. Hesab eləyin ki, bu qədər dövlətin qarşısında bu Avropa Birliyinə əməkdaşlıq, mən hesab eləyim ki, hər hansı bir müsbət Ermənistan təhlükəsizliyinin nəticələ verməyəcək, əksinə,